Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu gün Xırdalanda, mərkəzi, Xırdalanın mərkəzində, yəni elit kompleks olan Abşeron City-də 8 mərtəbəli yaşayışlı binanın 7-ci mərtəbəsində ümumi sahəsi 62 kvadrat metrdən ibarət olan 2 otağa düzəlmə və kupçalı mənzil çəkib sizə təqdim edirəm. Bura mənzilin ya Allah, qonaq otağı, qonaq otağının baş hissəsindən mətbəx yığılıb, mətbəx studiodur, Tərlan göstər, mənzilimizin isitmə sistemi kombidir. Kupçalıdır, ən əsası odur, kupça götürülüb, tam hazır vəziyyətdədir. Gördüyünüz əşyaların bəziləri, çox hissələri qalacaq. Giriş hissəsi, sef, qapı, girişdə sağda sanuzer, duş kabini yığılıb, bütün aksesuarlar quraşdırılıb, göstər zəhmət olmasa. Bina tam yaşayışlı binadır. Sürətli lift, qaz, su, işıq, internet xətti daimidir. Buranın işığın, hə, işığı yanır. Geniş belə bir yataq otağı. Gənc ailənin yaşamağına və yaxud alıb 400-450 manata dərhal kirayə vermək optimal variantdır. Burada isə belə bir balkon, geniş balkon hissəsi var. Kupçalıdır. Xırdalanın tam mərkəzi Abşeron City-də. Heydər Park ilə üzbəüz yerləşir bu kompleks. Təcili satılır. Qiymət 95 min manatdır. Bu da son deyil. Real alıcı gəl, səninlə qiymətdə razılaşacağam. Sağ olun.